Salam, hər vaxtınız xeyir, kanalıma xoş gəldiniz. Bugün mən sizinlə xiyar turşusu hazırlayacağım. Bizə lazım olan ərzaqlar, cəfəri, şüyüt çubuğu, xiyar, xiyarlar balaca-balaca olsa daha yaxşı olar, dəfnə yarpağı, üstüyod, sarımsaq, bir də duz. Qeyd elədiyim kimi xanımlar, asan dediyim bağlamağının püf nöqtəsi odur ki, mən xiyarı qaynatmayacağım. İndi videoda çəkdikdə sizə göstərəcəm hamısını necə tez, asan və çox dadlı başa gəldiyini görəsiniz. Bütün ərzaqları təmiz-təmiz yumuşam, xiyarı 5-6 saat suda saxlamışam, bankaları sterilizə eləmişəm. İndi isə başlayaq hazırlama qaydasına. Birinci bankamızın dibinə cəfəri qoyuruq, sonra şüvi çubuğu qoyuruq. Sarımsaq əlavə edirik. Sarımsaq zövqə görədir. Kim istəyir çox qoyar, kim istəyir az qoyar. Məncə qaydasında 3-4 diş bəsdir. Çünki çox olmağının da bir xeyri yoxdur. Çünki dadını yaxşı etməz. Dəfnə yarpağı əlavə edirik. Acı biber əlavə edirik. Biber də yenə zövqə görədir. Mən 1 kiloluq bankaya bir dənəsini qoyuram. Kim istəsə artıq da qoya bilər. Biz də acı xoşlamadığımıza görə bir dənəsini qoyuram. Turşularımızı hazırladım. Çox gözəl alındı. Siz də bu qaydada hazırlayın. Çox asandır. Vaxtınızı almır. Çox da qəşəng olur. Qışda açanda özünüz görəsiniz. Kanalıma abunə olmağı unutmayın. Sağ olun, salamat qalın. Gələn videolarda görüşənədək.